Aç ver Merlin, boş ya. Merlin, boş ver. Aksakallar gelir mi stüdyomuza? Hı. Eşber hoş geldiniz. Mikrofonu götürün. Eyvallah, sizi salamlayıram. ATB kollektivini salamlayıram. ATB'nin rehberliğini salamlayıram. Hoş gördüğünüz Ağır Mənim. Harice gitmiştin. Ben de Moldova'daydım. Moldova'da Ne işteydim. oldu? Ne oldu? Yani müraciətdən sonra, burada olan müraciətdən Nasıl sonra, müracaatta? yani anamın müraciətindən sonraki oğlum aparıblar onu öldürməyə, nə bileyim, atacaklar binadan aşağı. Bu söz benim şirket rehberlerime getirdi çattı. Şirket rehberim de Türklerdi. Yani o Türkler de bizim Kim dedi apardı çattırdı seni Türklerine o daha sosyal doğrusu şirket? şebekeler vasıtasıyla yani öz insanlarımız yani Moldova'da. Yo, yok merdivanlar kim oldu? Bizim Ekber, biz merdivanlar kim oldu? Ekber gel biraz real danışaq da. Bak bizim Moldova'da hiç tanımadığımız bir şirkette yok. çalışırsan Biz, sen özün gidip oranı ilk defa görmüşsün. Ora bu danosu kim çatdırdı ki? Ekber'in anası Moldova'da bir şirket rehberinin ne vecinədir ki benim işim mükemmel olsun. Benim ne vecinədir ki onun anası orada nasıl? Azar Məlim, bir səbəblər var da. Rəqabət səbəbi var orada. Ne rəqabəti? Yani getdiyim ilk aydan, yani fəaliyyət kimi getmişdim açığı. Fəaliyyətlik eləyirdim tikintidə. Fəaliyyətlik edə, artık qabağa gelmək yarım usta. Yani bir pillə bir ayın içində heç kim gelip yarım usta ola bilmir. Tamam, tamam. Yani maaşım artdıqca, qıraqdakılar da baxır ki, bu rəhbər ona işçinin işinə baxır, işimi görür, maaşımı qaldırdı bir ayın içində. Yani ona görə başladılar qırağdan, yani rəhbərə də çatdırdılar. Orada Azərbaycanlılar çalışırdı mı? Çalışanlar da var. Onlar götürdülər rəhbərliyə göndərdilər ki, bunun anası deyir ki, oğlum öldürməyə aparıblar. Yəqin problemlə ayrı olduğunuz abi, çatdırırlar rəhbərin diqqətinə. Rəhbər istəməz ki, bunun içlərindən biri bir problemlə ayrı olsun. Yəni mənim gedib orada işləyib qayıtmağım, yəni bir ayda bir maaşımı göndərdim, ondan sonra da ancaq bilet pulunu. Vəssalam. Yani işe de bırakmırdı. İşini ne deyip işten çıxartdılar? İşe de bırakmırdı. Ne dediler işe bırakmadılar? Yani, ne dediler? Pis vəziyyətdə kalmadı. Yani ölüb eləyərsən ya həqiqətən də nəsə başıma iş gələr, bizə yani pisdir de o. Yani Azərbaycandan da vətəndaşlarımız işləyir, çox adam işləyir. O Azərbaycandan adam aparırlar, oraya əziyyət çəkirlər, zəhmət çəkirlər ona görə. Sən yani, ananla danışdın mı bu barədə ki, çörəyimə bahis oldun? Yox, danışmamışam. Niye? Gelenden danışmamışım. Yani geldiğim bir gündü, iki gündü daha doğrusu. Ki evvel danışırdın ki. Danışmamanın səbəbi de var. Ne? Yani ki, o deyir ev satılma söhbəti. Yani onlar boş şeydi. Bizi gece saat 3'də tanımadığımız insanlar canlı efirində başta müzakirə edirdi. Mən anama dedim ki, niye eləmdi? Yaxşı eləmişim. Deyirəm, eləmə də, ay ana, eləmə, başıma döndüm, eləmə, barışmışıq, sakitçilikdir. Mən niye axı orada, burada müzakirələrə qoyursan. Tanımadığım insanlar arasında mənfi rəy yaranır. Sənə nə deyir ki, nəyi müzakirə edir? Məsəl üçün, oğluma, siz də demişdiniz, o söhbəti bağlayın. Oğluma elçi gəliblər. Elə sözlər olmur. Yəni, başqa-başqa artıq danışıqlar var da. Mənim də şəxsiyyətimə toxunan sözlər var idi. İstəmirdim. Yani ki, ananla narazısan ki, niyə görə girir başqalarının canlı yayımına və sənin haqqında danışır? Narazılıq elədim, yəni o söhbət var idi. Evin satılması da ki, qabacana satılandan sonra daha doğrusu deyilmişdi. Yəni, əvvəlcənin yox, yalan da danışmıram. Sonradan dedim. Ki, yəni, sən buradakı işindən də çıxmışsan da? Buradakı 14 illik işimdən də olmuşam, bəli. O da anana görədir? Oradan da sıxıntılar var idi, bəli. Müdiriyyət heyəti, rəis heyəti. Anana göre çıxartdılar oradan da şey? Yok, işten çıxartmadılar. Öz ərzəmdən o artık üstümə gəlirdilər, çox üstümə gəlirdilər. Ne deyirdilər? Deyənlər var idi da. Ne deyirdilər da? Ki, belə olmaz, belə eləməyin, heç kim ailə işini bilmir. Yəni, bizim münasibətləri heç kim bilmir. Mən necə oğul olmuşam, onu heç kim bilmir.
Ama pis olan da yani benim ne suskun... kadar yaxşı evlad olsa da bu günə cəmiyyətdə problemli ailə kim hamısı tanıyır. Məni pis adam. Tərifin heç birisi yəni problemli ailə deyil. Məsələn Pərvinlə Zəhər bəy hər bir halda yox. Deməli Əkbərin heç bir problemi yoxdur. Mehribandılar mən bildiyim qədər. Bu cütlüyü demirəm. Bu cütlük yerində şükür Allah'a övladları da var, özlərini idarə edə bilər. Sadəcə baskı və təzyiq altında bu ailə idarə olunur. Təzyiqlə qırağda. Əkbər sənə elə gəlmir ki, məs ananı İndi bilmirəm, əgər səhvi varsa, mütləq ya bağışlamaq lazımdır, ya bu məsələni aydınlaşdırmaq lazımdır. Yəni, bir uğursuzluğun kökündə anaya olan münasibətin dayana bilərmi? Yəni, məsələn, deyək ki, bax, anadır, istənilən vəziyyətdə halallıq vermir sənə heç bir şeydə. Heç bir şeydə. Nə getdiyin işdə, nə ailəndə. Halal vermiş ki, halallığı vermir. Nə halal verir deyənə qədər. O halallığı nə vermir? Evliliyə qədər hər şeyin halallığını vermişdi də, belə deyək. Normal idi, hər şey. Normal idi, hər şey. Evlənəndən sonra hər şey dəydi daşa. Xanımın problemi var da, yəqin qaynananın belə başa düşmür, Zahir bəy. Yox, problemi yoxdur axı, başa düşmür. Əslində siz mənə başqa şeyi dəlil gətirmişdiniz ki, nəyə görə sən anana qarşı soyuqsan? O da var. Var. Bilirsiniz. O yani bu məsələ sizin evlilikdən sonra baş qaldı da bu məsələ? Yox, o sübut olunub mu? Olunub. Necə, özünə demisiniz mi? Üzbəyə şey deməmişəm, ancaq görmüşəm kənardan. Sən? Yoxsa Pərvin? Özüm görmüşəm, yox. Belə. Mikrofonu gəl. Mən də oradan da... Mən bilmirəm, nə demək. Gəl orada otur da. Salam, Əkbərdə salam deyirəm, bazımda salam deyirəm. O mənim döyüş qardaşımdır, döyüş bölgəmdə yalışım. Mən bir şey deyəcəm, əgər icazə verirsinizsə. Buradan hər kəs məndən, yəni çox bir, böyük bir hörmət görmüşəm. Həm ATV rəhbərliyinlə, həm siz qardaş olaraq mənim arxamda olmuş sərdəfəsində. Və mən gəlişimin bura çox adam var burada. Suallar verdi, kənardan da suallar verirlər, TikTok şəbəkəsindən də suallar verirlər. Ora çıxmaqda məqsədiniz nədir verilişə? Yəni, mənim bir şey xahişim var ki, birinci növbədən əlimi açmışam Allaha, ikinci növbədən mən bir dənə Əkbərə bir söz deyəcəm qardaşına. Evlərinə getmişəm, çörək kəsmişəm, həddindən artıq. Allah var eləsin, süpürəviz açıq olsun. Əkbər, məni burada anama görə, anamı əzdiyimə görə çox məni qınaq elədilər. Və bizim barışmağımızın da səbəbi Mehriban xanlarla oldu. Bu hamının gözün qabağında və anam da bizi halallığından qəbul elədi. Bacım incimə məndən. Allah o övladı gələcəm onu görümünə, öz qardaş, yəni bir vaxt edib gələcəm, bizim də başımız qarışıqdır, bilirsiniz. Və mən bir şey demək istəyirəm ki, çalış o anamın yanına get. Bunu kənardan da sənə bir qardaş kimi deyirəm, burada deyəcəm, çünki çox yazırlar, mənə çox yazırlar. Çox yazdı, həddini artıq.